məhz Ermənistanı silahla təmin edən xarici dairələr, məhz Minsk qrupunun ləğvi təklifinə xor baxanlar Paşinyana qənim kəsiliblər. Söhbət Azərbaycana qarşı ərazi iddialarını Ermənistan konstitusiyasından saxlamağı stimullaşdırmaqdan gedir. Çünki Qarabağ ətrafında qeyri-müəyyənlik bəlli qüvvələrin maraqlarına cavab verir. Odur ki, həmin mərkəzlərin ara-sıra verdikləri mesajlar da faktiki əzələ nümayişi yaxud əsəblərin yoxlanılması rolunu oynayır. Məsələn, Rusiya prezidentinin köməkçisi Vladimir Medinskini götürək. Знаете, такой был спорный регион между Арменией и Азербайджаном, Карабах. Да. Beləliklə, Medinski Russia Today kanalına müsahibəsi zamanı keçmiş Ermənistan-Azərbaycan münaqişəsi ilə bağlı faktları təhrif edərək Qarabağı mübahisəli ərazi adlandırır. İndi baxın, Rusiya prezidentinin köməkçisi, Ukrayna kimi ağır bir savaşda Rusiya liderinin sözlərini beynəlxalq ictimaiyyətə çatdırmağa məsul olan şəxs, Qarabağa dair hətta Vladimir Putinin heç vaxt işlətmədiyi bir fikri ortaya qoyur. Мы не хотим, чтобы у нас создавался повод, гигантский Карабах, не признанный никем. Təsadüfdürmü? Siyasətdə təsadüflər olmur, cənablar. Deməli, ifadə bilərəkdən deyilir, bilərəkdən ortaya atılır və yenə də əsəblərin oynanılmasına xidmət edir. Odur ki, birincisi, bu ifadə kökündən yanlışdır. İkincisi, Azərbaycan Xarici İşlər Nazirliyinin məsələyə reaksiyası var və həmin reaksiyada Azərbaycan tərəfinin bu fikrə münasibəti tam şəkildə ortaya qoyulur. İzləyək. Təəccüblü hal odur ki, Rusiya Federasiyasının prezidentinin köməkçisi, habelə Rusiyanın tarix təhsili üzrə qurumlararası komissiyasının sədri olan Medinski Qarabağın heç zaman mübahisəli ərazi olmadığını bilmir. Xatırlatmaq istərdik ki, Qarabağ əzəli Azərbaycan torpağıdır. Rusiya özü Qarabağı Azərbaycanın ərazisi kimi tanınmışdır və tanıyır. Eyni zamanda sual doğuran məqam ondan ibarətdir ki, Minsk qrupunun həmsədr olmuş ölkənin prezidentinin köməkçisi dövlətinin bu məsələ ilə bağlı mövqeyini ya dərk etmir, ya da dərk etmək istəmir. Eləcə də bəyanatdan çıxan bəzi nəticələrə də diqqəti yönəltmək istərdik, əziz tamaşaçılar. Birincisi, Qarabağ heç vaxt mübahisə predmeti olmayıb və bunu Rusiya tərəfi də çox gözəl bilir. İkincisi, Rusiya özü Azərbaycanın ərazi bütövlüyünü tanıyıb. Bunu Rusiya prezidenti Vladimir Putin bir neçə dəfə bildirib. Başqa bir tərəfdən, Medinski Rusiya-Ukrayna müharibəsini Qarabağda mövcud olmuş vəziyyətlə müqayisə edir. Burada onu da xatırlatmaq yerinə düşər ki, Azərbaycan heç vaxt hansısa bir ölkənin ərazi bütövlüyünü pozmayıb və heç bir ölkəyə qarşı aqressiv müharibə aparmayıb. O zaman cənab Medinskinin bu yersiz müqayisəsi görəsən nəyə və kimə lazımdır? Özü də indiki məqamda Rusiya-Ukrayna müharibəsinin ən şiddətli vaxtında görünür ermənilərə. Onlar artıq Bakı-Moskva münasibətləri və Rusiyanın Azərbaycanın təzyiqləri barədə müxtəlif məlumatları dövrəyə buraxaraq ölkəmizin regional proseslərdəki rolunu nəyin bahasına olursa olsun öz aləmlərində kiçiltməyə çalışırlar. Cənubi Qafqaz bizim regionumuzdur və Azərbaycan bu bölgənin aparıcı ölkəsi kimi əlbəttə ki, məsuliyyət nöqteyi nəzərdən də xüsusi çəkiyə malikdir. Ona görə yeni nizamı biz ədalətli nizam kimi görürük. Əgər bir sözlə bunu ifadə etmək mümkündürsə, bu ədalətli olmalıdır. Və əslində Azərbaycanın uzun illər apardığı siyasətə də uyğundur. Biz indi belə görürük. Yəni, suverenlik, müstəqillik, bir-birinin işlərinə qarışmamaq, müxtəlif bəhanələrlə ölkələrin daxili vəziyyətini gərginləşdirməmək, bütün bunlar bizim əslində xarici siyasət xəttimizdir. Azərbaycan uzun illər bu siyasəti aparır. Biz heç kimin işinə qarışmırıq, öz işimizlə məşğuluq.